Astara rayonunda yerleşen Hirkan Milli Parkındaki yangın söndürülüb. Təxminən 100 hektar ərazidə kölköz, qurağac, xəzəl yanıb. Bioloji müxtəlifliyin qorunması xidmətinin rəisi Firudun Əliyev qeyd edir ki, yangının baş vermə səbəbi hazırda araşdırılır və yangının çətinliklə söndürülməsinə səbəb isə həmin ərazidə güclü küləyin müşahidə olunmasıdır. Profilaktik tədbirlər baxımından ərazidə növbətçilik sistemi də tətbiq olunur. Hər hansı baş verəcək yenidən alışmaya qarşı əməkdaşlarımız ərazidə növbətçilik çəkirlər. Qeyd edim ki, yangının söndürülməsi işlərinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yangından Mühafizə Xidmətinin, Xüsusi Riskli Xilas Etmə Xidmətinin, Mülki Müdafiə Qoşunlarının, Cənub Regional Mərkəzinin canlı qüvvəsi və texnikası, aviasiya dəstəsinin bir ədəd B-200 amfibiya tipli təyyarəsi, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin qüvvələri cəlb olunmuşdu. Qeyd edək ki, Hirkan Milli Parkının ümumi ərazisi 44.358 hektardır. Yanğın isə yanvarın 14-də baş vermişdi.